Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonları ərazisində icra olunan yol infrastrukturu layihələrindən biri olan Bərdə-Ağdam avtomobil yolunun tikintisi sürətlə davam etdirilir. Söz gedən avtomobil yolunun uzunluğu 44,5 km təşkil edir. Avtomobil yolu 4 hərəkət zolaqlı olmaqla birinci texniki dərəcəyə uyğun olaraq inşa edilir. Avtomobil Yolları Dövlət Agentliyindən verilən xəbərə görə artıq Bərdə-Ağdam avtomobil yolunun tikintisi layihəsi üzrə ümumilikdə nəzərdə tutulan işlərin 71%-i yekunlaşıb. Yolun 14 kilometr hissəsində 66 metr uzunluğa malik yol qovşağında yanaşma yollarının, həmçinin yolun 29-cu kilometrində pit stop, yəni dayan dincəl məntəqəsinin tikintisinin, yolun 4, 14 və 16-cı kilometr hissələrində nəzər tutulan yerüstü piyada keçidlərinin inşası davam edir. Birinci texniki dərəcəli avtomobil yolu boyunca hərəkətin təhlükəsizliyini təmin etmək məqsədilə geri dönmə hissələrinin yaradılması, avtobus dayanacaqlarının inşası da layihə üzrə icrası nəzərdə tutulan işlərdəndir ki, bu çərçivədə də artıq işlərə start verilir.